Barış səsi. Gözlük taxan ulduzlar kitabında uşaqlar üçün 6 dənə şirin nağıl hazırlanıb. Bu kitab Səlcuq Yayım evində nəşr olub və 6 yaşdan yuxarı uşaqlar üçün münasibdir. Bu kitabın nağıllarından birazın oxuyaq. Gəlin əl-ələ verib Sevgi Ormanına gedək. Sevgi Ormanında görəsən nələr var? Bu ormanda bütün ağaclar bir-birisi ilə dostdur. Bütün heyvanlar yoldaşdır. Hər kəsin nəyi var idi, başqası ilə bölüşürdü. Şirin-şirin danışıb, gülüşürdülər. Gönüllər bir olanda güllər quş kimi uçurdu. Aylar yel kimi keçirdi. Hər yoxuşun bir yenişi olduğu kimi, hər enişin də bir yoxuşu vardı. Sevgi ormanında gözəl günlər yerin verdi çətin günlərə. Niyə? Nə üçün? Niyə nə olacaq canım? Heç əpüçə görə. Günəş buluta qabağımdan çəkil deyib. Bulut da deyib, biraz ədəbli, biraz nəzakətli ola bilərsənmi? Çəkilmirəm. Buna görə də qiyamət qopub. Ormanda nə itifaqlar düşdü? Fil gününən buludu necə barışdırdı? Nağılın davamını bilmək üçün bu kitabı və başqa türkü uşaq kitabları Barış səsindən alıb oxuya bilərsiniz.